Salam dəyərli izləyicilər, yeni sizə güvən test toplusu kvadrat köklər bölməsinin B variantında olan sualların izahatını verəcəm. Birinci sualımız ifadəsini sadələşdirin verib. İndi əvvəlcə kökaltı ifadəyə baxıram. Mən kökaltı ifadəni kök altında mənfi x kvadrat çıx 2x çıx 1. Bunu yazıram bu şəkildə. Bərabərdir kök altında. Mənfini çıxardıram mütərcə xaricinə. Qalanları mütərcənin içərisində yazıram. X kvadrat üstəgəl 2x üstəgəl 1. Bu da bərabərdir. Kök altında. Mütərcənin içərisi x plus 1'in kvadratı deməkdir. X plus 1'in kvadratı. X plus 1'in kvadratı, x plus 1'in kvadratı həmişə böyük bərabər 0'dır. Əgər böyükdür 0 götürsəm buranı, yəni x plus 1'in kvadratını böyükdür 0 götürsəm, qabaq mənfi olur. Kökün dərəcəsi cüt olduğu üçün kök altı ifadə mənfi ola bilməz. Deməli, sadəcə mən x plus 1'ə 0 deməliyəm. X plus 1'ə 0 desəm, x olacaq nə? X olacaq mənfi 1. Deməli, bizim bu ifadə ancaq x'in mənfi 1 qiymətində təyin olunub. Onu da yazıram. Kök altında mənfi x plus 1'in kvadratı. Üstəgəl 2x plus 4 bərabərdir. X'in yerine artıq mənfi 1 yazıram. X'in yerine mənfi 1 yazanda kök altı ifadə 0 olur. Üstəgəl 2 vur mənfi 1. Üstəgəl 4. Bu da bərabərdir. Mənfi 2 üstəgəl 4. Bu da bərabərdir 2. Yəni cavabımız D variantı. İkinci sualımız 4 üstü x bərabər 27 və 8 üstü y bərabər 3 olarsa 2x çıx y bölünsün 2x plus y nisbətini tapın soruşur. Buna aid bir qayda deyəcəm. Bizim kitablarda ümumiyyətlə yoxdur. Nəzəriyyə kitablarında da yoxdur. YÖS dərsində görmüşəm. YÖS kitablarında var. Ümumiyyətlə yada saxlama lazımdır. A üstü m bərabərdir b üstü n. A üstü x bərabərdir b üstü y olarsa m-in x-ə nisbəti bərabərdir n-i y-ə nisbəti. Bu həmişə ödənilir. Ona görə mən bunu yazıram bu şəkildə. 4 üstü x-i yazıram 2 üstü 2x. Bərabər 27-ni yazıram 3-ün kubu. 3-ün kubu. 8 üstü y, 2 üstü 3y. Bərabərdir 3 üstü 1-ə. İndi baxın, gəlir düşdü bu formaya. 2 üstü 2x, 2 üstü 3y. 3-ün kubu, 3 üstü 1. Yəni, solda əsaslar eynidir, sağda əsaslar eynidir. Onda 2x-in 3 y-ə nisbəti bərabərdir 3-ün 1-ə nisbəti. Buradan da alınır ki, x-in y-ə nisbəti bərabərdir 9-un 2-ə nisbəti. X-in y-ə nisbəti 9-un 2-ə nisbəti isə deməli, x-imiz 9k-dır, y-imiz də 2k-dır. Gətirib yerinə yazsaq burada, 2 vur 9k, çıx 2k, bölünsün, 2 vur 9k, üstəgəl 2k. Bu da bərabərdir. Sürətdə alınır 2 dəfə 9, 18, çıx 2, 16k, məxrəzdə 20k. Bu da ixtisar olunur 4k-ya, 5-də 4. 4-ü də 5-ə böləndə 0,8. Yəni cavabımız 0,8-dir. Növbəti sualımız, 3-cü sualımız, ifadəsini sadələşdirin. Əvvəlcə bu kök altı ifadəyə baxıram. Birinci bu kök altı ifadəyə. Bunu yazıram bu şəkildə. X üstəgəl 2. Bu ifadəni yazıram bu şəkildə. Vur kökdə 2. Kökdə 2. Vur kök altında x çıx 2. Çıx 2. Sonra nə edirəm burada? Plus 2 çıx 2 əlavə edirəm. Bu bərabərdir. Bu bərabərdir. Baxın. Mənfi 2-ni verirəm x-ə. Olur x çıx 2. X çıx 2. Üstəgəl 2 kök altında 2. Kök altında x çıx 2. Üstəgəl 2. Bu da bərabərdir. Bu da bərabərdir. Kök altında bu x çıx 2-ni yazıram. Kök altında x çıx 2-nin kvadratı şəklində yazıram. Üstəgəl 2 kökdə 2 vur kök altında x çıx 2. 2-ni də yazıram kökdə 2-nin kvadratı şəklində.
Artık bu YÇ çöçün altındaki ifade çöç altında x çıx 2 üstə gəl çöçdə 2-nin kvadratı olacaq. Kvadratı niyə? Çünki bunun açılışı bunu verir. Ona görə burada çöçün dərəcəsi ilə bu çökaltı ifadənin qüvvəti silinir, ixtisar olunur. Cavabımız olur kök altında x çıx 2 üstə gəl çökdə 2. Cavabımız bu olur. İndi gətirib yerinə yazsaq alınacaq. Kök altında x çıx 2 üstə gəl çökdə 2 çıx kök altında x çıx 2. Baxın bunlar ixtisar olunur gedir. İxtisar olunur getdi. Onda cavabımız oldu kökdə 2. Yəni cavab D variantı. Növbəti sualımız bayaqki sualın ləbki hazır bir versiyasıdır. Kökün dərəcəsi cütdür. Kökaltı ifadə mənfi ola bilməz. B çıx 3'ün kvadratı mənfi deyil heç vaxt. Əgər müsbət olsa bunun qabağında mənfi olur. Mənfini müsbətə vuranda mənfi eləyir. Kökün altında mənfi ola bilməz. Deməli bu mütləq B çıx 3'ün kvadratı mütləq olmalıdır 0. Deməli B bərabərdir 3'ə. Onda B'nin yerine 3 yazsam A beraberi kök altında mənfi 3 çıx 3'ün kvadratı üstüne gel 2 vur 3 plus 1. Kök altında 0 üstüne gel 6 plus 1 bu beraberidir 7'ye. Yani cevap Y variantı. Növbəti sual 5. sual. Bu da bir evvel yazdığımız sualın oxşar tipidir. Birinci kökaltı ifadəni yazıram bu şəkildə. Mənfini çıxardıram qabağa. 9b kvadratı çıx 6b üstə gəl 1 alınır. Bu da bərabər kök altında. Bu ifadə bizə verir 3b çıx 1'in kvadratı. Yenə baxırıq nəyə? Kökün dərəcəsi cütdür. Kökaltı ifadə mənfi ola bilməz. 3b çıx 1'in kvadratı heç vaxt mənfi deyil. Yəni 0 və 0'dan böyükdür. 0'dan böyük olsa yəni müsbətdir. Müsbət yerinə qoyanda qabada mənfidir. Mənfinə müsbətin hasili mənfi. Kökünün altı mənfi ola bilməz. Deməli bu mütləq olmalıdır ancaq 0. Bərabərdir 0. B bərabərdir 3'də 1. Onda birinci bunu yazaq. Kök altında mənfi 3b çıx 1'in kvadratı. Üstə gəl 3b plus 6. İndi B'nin yerinə 3'də 1 yazıram. 3'de 1 yazanda kök altı ifade 0'a gidiyor. Burası 0. 3 vur 3'de 1. Üstüne gel 6. Bu da beraber 0 üstüne gel 1. Üstüne gel 6. Bu da beraber 7. Yani cevabımız Y variantı. Növbəti sualımız. Bu da bir evvelki suala aiddir. Biraz evvel bu tipte sual hallediyor. Birinci kök altı ifadəyə baxıram. Onu yazıram. X üstə gəl. Burada 4'ü çıxarsam yetər xaricinə. Kökün altında 4'ü çıxarsam. Ona da 2 çıxacaq. Yəni qabaqda olacaq 2 vur 2. Kök altında x çıx 4. Bu da bərabərdir. Bunu yazıram bu şəkildə. X çıx 4 üstə gəl 2 vur 2. Kök altında x çıx 4 plus 4 şəklində. Elə ki, kökün altındakı ifadəyə mənfi 4 əlavə elədim və müsbət 4 əlavə elədim ki, dəyişməsin bu şəkildə. Bu bərabərdir. Kök altında. Bu x çıx 4'ü yazıram. Kök altında x çıx 4'ün kvadratı. Kvadratı. Üstə gəl 2 vur 2. Kök altında x çıx 4. 4 də 2'nin kvadratıdır. İndi bura nəyə diqqət eləmək lazımdır? Kökün altındakı ifadə. Kök altında x çıx 4 üstə gəl 2'nin kvadratıdır. 2'nin kvadratıdır. Burada da kökün dərəcəsi ilə kök altı ifadənin qüvvəti ixtisar olunur ki gelir və kökdən çıxır kök altında x çıx 4 üstə gəl 2. Bunu gətirib yerinə yazsaq, burada yazsaq kök altında x çıx 4 üstə gəl 2 çıx kök altında x çıx 4. Bu da bərabərdir. Bunlar islah olunur gelir. Cavabımız kalır 2. Yani Y variantı. Növbəti sual 7-ci sualımız.
ifadəsini sadələşdirin. Burada nəyə baxmaq lazımdır? Baxın, birinci ifadədə kök altında x çıx 4-ün xaricdən kvadrat verib. Xaricdən. Yəni, niyə belə verməyib? Belə verib. Burada belə versəydi, burada x istənilən qiymətdə təyin olunacaqdı. Yəni, bu kök altı ifadə x-in istənilən qiymətdə təyin olunacaqdı. Amma belə veribsə, onda birinci biz nəyə baxırıq? Kökün altındakı ifadəyə baxırıq. Hələ qüvvət kökün nəticəsinin sonrakı hissəsidir. Birinci kökün altındakı, yəni bu ifadəyə baxırıq. Bu ifadədə də artıq aydın olur ki, x böyük bərabər 4 olmalıdır. Yəni, x-də 4-dən kiçik qiymətlərində mənfidir. Kök altı ifadə mənfi ola bilməz. X 4-dən böyük bərabər olduğu üçün, burada onsuz da kök itir, x çıx, 4 çıxır, çıx. X 4-dən böyükdürsə, deməli, burada yerini dəyişib çıxacaq. Yəni, 2x çıx, 7 olacaq. Niyə moduldan müsbət çıxsın deyə. Üstə gəl, bunu da yazıram, içərdəki ifadəni. X çıx, 1-in kvadratı. Bu da bərabərdir. X çıx, 4 çıx, 2x plus 7. Üstə gəl, modul x çıx, 1. Bərabərdir. Dərəcə cüt olanda həmişə modul içərisində çıxartmaq lazımdır. X mənfi 2x, mənfi x, mənfi 4, 7, müsbət 3. X 4-dən böyük bərabər olduğu üçün bu olduğu kimi çıxır. Üstə gəl, x çıx 1. X-lər burada istah olunur, gedir. X-lər gedir. Üstə gəl, 1-in fərqi olacaq 2. Yəni, cavabımız burada D variantı, 2-yə bərabərdir. Növbəti sualımıza keçirik. Növbəti sualda yenə nəyə baxacaq? Buradakı kök altı ifadəyə baxacaq. Buradakı kök altı ifadə birinci. Buradakı kök altı ifadəni yazıram birinci. 1 üstə gəl. 2 vur. Buradakı kök altı ifadəni yazıram. Kök altında mənfi A. Vurulsun kök altında 1 üstə gəl A-nı yazıram. İndi burada nə edəcəm mən? Burada. A alavə eləyib, A çıxacaq bu kök altı ifadəyə. Onda olacaq, 1 üstə gəl A, üstə gəl 2 kök altında mənfi A, vur 1 plus A, çıx A. Bu da bərabərdir. Baxın, 1 plus A-nı yazıram bu şəkildə. Kök altında 1 plus A-nın kvadratı şəklində. Kvadratı. Üstə gəl, 2 kök altında mənfi A, vur kök altında 1 plus A. Bu mənfi A-nı da yazıram, üstə gəl, kök altında mənfi A-nın kvadrat şəkilində. Bu şəkildə yazdıq mı? Bundan sonra artıq hər şey açıq aydın görünür. Baxın, bu kök altı ifadə nəyə bərabərdir? Kök altında 1 plus A ilə üstə gəl, kök altında mənfi A-nın xaricdən kvadratı deməkdir. Kvadratı. Kök altında 1 plus A və kök altında mənfi A. İkilər ixtisar olundu. Burada artıq modul yazmağa ehtiyac yoxdur. İkisi də kök olduğu üçün müsbət çıxacaq. Ona görə modulsuz yazıram. Bərabər kök altında 1 plus A. Üstə gəl, kök altında mənfi A. Yəni, gətib yerinə yazsaq, bunun yerinə yazsaq, kök altında mənfi A çıxsın kök altında 1 plus A plus kök altında mənfi A. Üstə gəl, kök altında A plus 1, üstə gəl A. Bu da bərabərdir. Kök altında mənfi A çıx kök altında 1 plus A çıx kök altında mənfi A, üstə gəl, kök altında A plus 1, üstə gəl A. Burada nəyə diqqət eləmək lazımdır? Baxın, bununla bu ixtisar olur, gedir. Bununla da bu gedir ixtisar. Cavabımız qalır A. Yəni, C variantı. Gəli 9-cu sualımız. İfadəsinin qiymətini hesablayın. Əsaslar eyni olanda qüvvətlər toplanılır. Yəni, olacaq 5 üstü, kökdə 2, üstə gəl, kökdə 2 plus 1. Üstə gəl, 1 çıx kökdə 8. Bu da bərabərdir. 5 üstü, 2 kökdə 2, üstə gəl, 2.
Səhciz də 2 kökdə 2 deməkdir. Kök altında 8. Burada 2 kökdə 2-lər ixtisar olunur gedir. Yəni bunlar getdi. Qalı 5 üstü 2. Bu da bərabərdir 25. Yəni cavabımız Y variantı. Növbəti sualımız. İfadəsinin qiymətini tapın. Burada köklərin dərəcələri müxtəlifdir. Birinin dərəcəsi 2-dir, birinin dərəcəsi 3-dür, birinin dərəcəsi 4-dür. Hamısının əhkəbunu tapmalıyıq. 2, 3, 4-ün əhkəbu 12. Köklə 2-ni onda yaza bilərəm. Köklə 2-ni belə yaza bilərəm bu şəkildə. Dərəcə 2 olduğu üçün 12 olması üçün 6-ya vurmalıyam dərəcəni. Dərəcəni 6-ya vursam, onda bunu 2-nin qüvvətini də 6-ya vurmalıyam. 2-nin qüvvəti 1-dir, olacaq 2 üstü 6. Sonra gəldi. 3-cü dərəcənin köklə 3. Dərəcə 3-dür burada, kökün dərəcəsi. 12 olması üçün 4-ə vurmalıyam. 12-ci dərəcədən 3 üstü 4. 4-cü dərəcədən köklə 6. 4-cü dərəcədən köklə 6 bərabərdir. Dərəcə burada 4-dür, 3-ə vurmalıyam. 12-ci dərəcədən kök altında 6-nın kubu. Vəssalam. Dərəcələr eyniləşdi. İndi yerinə yazsam, kökdə 2-ni yerinə yazıram. 12-ci dərəcədən 2 üstü 6 vurulsun. 3-cü dərəcədən kök üçün yerinə yazıram. 12-ci dərəcədən kök altında 3 üstü 4 bölünsün. 4-cü dərəcədən kök altının yerinə yazıram. 12-ci dərəcədən 6-nın kubu. Bu da bərabərdir. Köklərin dərəcələri eyni olduğu üçün bir kökün altında yaza bilərəm. Bu şəkildə. Yazıram 2 üstü 6 vur 3 üstü 4. 6-nın da kubunu yazıram. 2-nin kubu vur 3-ün kubu şəklində. Bu da bərabərdir. 12-ci dərəcədən 2 üstü 6 böl 2 üstü 3 2 üstü 3 eləyir. Yəni, əsaslar eyni olduğu üçün qüvvətlər çıxılır. Vurulsun 3 üstü 4 böl 3 üstü 3 3 üstü 1 o da 3. Bu da bərabərdir. 12-ci dərəcədən kök altında 2-nin kubu 8 8 dəfə 3 24. Yəni cavabımız B variantı. Növbəti sualımız aşağıdakilərin deyir, hansısa doğrudur. A-nı verib, 3 vurulsun, 3-cü dərəcədən kökdə 2. B-ni də verib, 2 vurulsun, 3-cü dərəcədən kökdə 3. Gəlin, bunun hər tərəfini kuba yüksəldək, hər ikisinin. Onda A kubu nəyə bərabərdir? A kubu bərabərdir, 3-ün kubu 27 eləyir, 27 kökün dərəcəsi içir. 27 vur 2, 54. A kubu 54-ə bərabərdir. B kubu da bərabərdir. B kubu. 2-nin kubu 8. Kökün dərəcəsi 7. 8 3, 24. 24. İndi baxırıq ki, Y variantında, Y variant 4 A kubu. 4 vur 54. Bərabər 9 B kubu. 9 vur 24. Bunlar bərabərdir. 4 dəfə 54, 216 eləyir. 9 dəfə 24 də 216 eləyir. Yəni cavabımız Y variantı. Y variantı doğrudur. A, B-yə bərabər ola bilməz heç vaxt. Qalan variantlar səhvdir. Onsuz da yoxlamağa dəyməz. Növbəti sualımız. İfadəsini sadələşdirin. Birinci, məxrəzdəki bu kök altı ifadəyə baxıram. Kökün altındakı buradakı ifadəyə baxıram. Kök altında 5 çıx kökdə 24. Bu bərabərdir. Bu bərabərdir. Nəyə? Baxın. Burada 5 çıxılsın. Kökdə 24-ü yazıram. 4 vur 6, 4-dən 2 çıxır. 2 kökdə 6. Bu da bərabərdir. Bu kökün altındakı bu ifadə. Kök altında kökdə 3 çıx kökdə 2-nin kvadratıdır. Yəni bunun açılışı bunu verir. Sadəcə diqqətli olmaq lazımdır. Mənfi olanda çalışmaq lazımdır. Birinci böyüyü yazmaq lazımdır. İndi yəni dərəcələr burada kökün dərəcəsi ilə buradakı ifadənin dərəcəsi ixtisar olunur. Burada cavabımız olur kökdə 3 çıx kökdə 2. Gətirib yerinə yazsam 2 bölünsün kəsr xətti. Kök altında kökdə 3 çıxılsın kökdə 3 çıx kökdə 2. Bərabərdir 2 bölünsün. Mötərizəni açıram kökdə 3 çıx kökdə 3, üstəyə kökdə 2. Burada kökdə 3-lər ixtisar olunur, gedir. Onda bərabərdir 2 bölünsün, kök altında kökdə 2 qalır bu şəkildə. Bu da bərabərdir, bu da bərabərdir. 2 bölünsün,
Dördüncü dereceden köşte 2. İndi bakın. Köşün derecesi 4'tü burada. Ona göre 2'ni yazabilirim. Dördüncü dereceden köşte 16 yazabilirim. Bölünsün dördüncü dereceden köşte 2. Köşlerin dereceleri eyni oldu. Onda bir köşün altında yazabilirim. Dördüncü dereceden köş altında 16 böl 2. Bu da beraber dördüncü dereceden 16'nın 2'ye bölündə 8. Yəni cavabımız A variantı. Növbəti sualımız 13-cü sual. Cəmi tapın. Mənfi 3-dü 55. Çıx 3-dü 55. Üstə gəl mənfi 3-dü 56. Bərabərdir. Mənfinin tək dərəcədən qüvvətinin nəticəsi mənfi olur. Yəni mənfi 3-dü 55. Çıx mənfi 3-dü 55. Mənfinin cüt dərəcədən qüvvəti müsbət olur. Üstə gəl 3-dü 56. Mənfi 3-dü 55, mənfi 3-dü 55 edir. Mənfi 2 vurulsun 3-dü 55. Üstə gəl 3-dü 56. Burada ortaq olan 3-dü 55-dir. 3-dü 55-i çıxarsam mötərizə xaricinə. Birincidə qalır mənfi 2. Burada qalır 3-dü 1, o da 3. Bu da bərabərdir 3-dü 55. Mənfi 2-nin üçün cəmi 1, vur 1. Bu da bərabərdir 3-dü 55. Yəni cavabımız C variantı. Növbəti sualımız ifadəsinin qiymətini hesablayın. Əvvəlcə mən hesablayıram. Nəyi? Birinci kəsri, sonra ikinci, sonra da üçüncü kəsri, sonra da 5 əlavə eləyəcəm. Amma bunları hesablamışdan əvvəl üçüncü dərəcədən kökdə A çıx, üçüncü dərəcədən kökdə B isə bunun qoşması, bunun qoşması üçüncü dərəcədən kökdə A kvadrat üstə gəl, üçüncü dərəcədən kökdə A, B üstə gəl, üçüncü dərəcədən kökdə B kvadrat deməkdir. Bunun qoşması bu deməkdir. Sonra n-ci dərəcədən, n-ci dərəcədən A üstü M'in qoşması n-ci dərəcədən A üstü N-nin M'in fərqi. N çıx M. Yəni bunları nəzərə alaraq indi başlayıb misalı həll etməyə. 4 bölünsün 3-cü dərəcədən kökdə 5 çıx 1 bərabərdir. Burada elə bil ki A 3-cü dərəcədən kökdə 5-dir, B də 1-dir. Onda qoşmasına vuracağıq. 4 vurulsun. Bunun qoşması 3-cü dərəcənin kökdə 5-in kvadratı üstə gəl. Bunların hasili 3-cü dərəcənin kökdə 5 üstə gəl B kvadratı da 1. Üstə gəl 1. Bölünsün. 3-cü dərəcənin kökdə 5 çıx 1 3-cü dərəcənin kökdə 5-in kvadratı üstə gəl 3-cü dərəcənin kökdə 5 üstə gəl 1. Məxrəcin açılışı A kub çıx B kubu verir. A kub çıx B kubu verdiği üçün məxrəcdə 4 qalacaq. Ləki bunun kubu 5 edir, birinin də kubu 1 edir. 5 çıx 1, 4. Məxrəcdə 4 sürətdə də 4 vurulsun. 3-cü dərəcədən kökdə artıq 25 yazıram, 5-in kvadratıdır. Üstəli 3-cü dərəcədən kökdə 5, üstəli gəl 1. Bərabərdir. 4-lər də ixtisar olunur burada. 3-cü dərəcədən kökdə 25, üstəli gəl. 3-cü dərəcədən kökdə 5, üstə gəl 1. Gəldi bir növbətçisi. Onu da burada hesablayaq. 5 bölünsün. 5 bölünsün. 3-cü dərəcədən kökdə 25. Bərabərdir. 5 bölünsün. 3-cü dərəcədən kökdə 5-in kvadratı. Onda qoşması olacaq. 5 vurulsun. Bunun qoşması kökün dərəcəsi həmişə eyni olur. 3-cü dərəcədən kök altında 5-in qüvvəti kökün dərəcəsinin qüvvəti ilə kökün dərəcəsi ilə bu 5-in qüvvətinin fərqidir. Yəni 3-dən 2 1. Yəni qoşma olacaq bu. 3-cü dərəcədən kökdə 5-in kvadratı vurulsun. 3-cü dərəcədən kökdə 5 üstü 1. Artıq məxrəcdən aydın görünür ki, kökün dərəcələri eynidir. Bir kökün altında yazsam 3-cü dərəcədən kök altında 5-in kubu olacaq. 5-in kubu. Sürətdə 5 vurulsun. 3-cü dərəcədən kökdə 5. Buradan 5 çıxır. 5 üstü. 5 vurulsun. 3-cü dərəcədən kökdə 5. Bu da bərabərdir. 5-lər ixtisar olunur. 3-cü dərəcədən kökdə 5. Yəni, birinci kəsrə, ikinci kəsrə işin bitdi. Keçirik 3-cü kəsrə. 3-cü kəsrdə 5 bölünsün. 3-cü dərəcədən kökdə 5
beraberdir. 5 vurulsun. Bunun koşması 5'in güveti 1'di. 3. dereceden köç altında 5 üstü. Üstten 1'in farkı yani 5 üstü 2 olacak. Bölünsün. 3. dereceden köçte 5 vurulsun. 3. dereceden köçte 5'in kvadratı beraberdir. Məxrəzdə eyni kökün altına yazsam 3. dereceden köçte 5'in kubu olacak. Kubu. Sürətə də 5 vurulsun. 3. dereceden köçte 25. Bu da beraberdir. Məxrəzdən 5 çıxır. 5 vurulsun. 3. dereceden köçte 25. Burada 5'ler ixtisar olunur. Cavab olur. 3. dereceden köçte 25. İndi isə qiymətləri yazaq. Birinci hissənin cavabı buradaydı. Birinci hissənin cavabı budur. Üçüncü dərəcədən köşdə 25. Üstə gəl. Üçüncü dərəcədən köşdə 5. Üstə gəl 1. Çıxılsın. İkinci hissənin cavabı üçüncü dərəcədən köşdə 5-dir. Çıxılsın. Üçüncü dərəcədən köşdə 5. Sonra gəldi. Bunun da cavabı üçüncü dərəcədən köşdə 25-dir. Çıx. Üçüncü dərəcədən köşdə 25. Üstə gəl 5. İndi burada 3-cü dərəcənin köşdə 25 ilə 3-cü dərəcənin köşdə 25 getdi. 3-cü dərəcənin köşdə 5 ilə bu ixtisar olunur. 1 ilə 5-in cəmi olacaq 6. Yəni cavabımız D variantı. Növbəti sualımız 15-ci sual. Kəsrin məxrəcini irrasionallıqdan azad edin. Birinci, bunu yazıram bu şəkildə. 2 kök altında kökdə 5 üstə gəl 2 kökdə 5 çıx 2. Birinci bu kökün altındakı ifadəni sayılaşdırmalıyam. Kökdə 5 üstə gəl 2 bölünsün kökdə 5 çıx 2. Burada kəsrin məxrəci irrasionaldır. İndi mən buradakı məxrəci irrasional azad eləsəm, bunun qoşması kökdə 5 plus 2-dir. Sürətə məxrəci kökdə 5 plus 2-yə vursam, sürətdə alınır kökdə 5 plus 2-nin kvadratı. Məxrəzlər kökdə 5 minus 2 kökdə 5 plus 2. Bu da bərabərdir. Sürətdə kvadratın açılışını yazsam kökdə 5-in kvadratı 5. Hasillərin kimi üstü 4 kökdə 5. Üstə gəl 2-nin kvadratı 4. Bölünsün. Burada A çıx B A plus B A kvadratı. Yəni kökdə 5-in kvadratı 5. Çıx B kvadrat 2 kvadratı 4. Məxrəc elədi 1. Cavabımız oldu 5 ilə 4-ün cəmi 9 plus 4 kökdə 5. Cavabımız buna bərabərdir. Onda yenə yerinə yazsam 2 kök altında 9 plus 4 kökdə 5. Bu da bərabərdir. 2 kök altında 9-u yazıram bu şəkildə 5 üstə gəl 4 üstə gəl. Bunu da yazıram bu şəkildə 2 vur 2 vur kökdə 5. Bu da bərabərdir. Bu da bərabərdir. 2 kök altında. Kökün altındakı bu ifadə, bu ifadə 2 üstə gəl kökdə 5-in kvadratı deməkdir. Kvadratı. 2-nin kvadratı 4, 4 var. Kökdə 5-in kvadratı 5, 5 var. Hasillərin ikincisi də burdadır. 2 vur 2 vur kökdə 5. Kökün dərəcəsi ilə kök altı ifadənin qüvvəti ixtisar olunur. Onda 2 vurulsun. 2 plus kökdə 5 olur nəticə. Bu da bərabərdir. 2-ni içəri vursaq 4 üstə gəl 2 kökdə 5. Yəni cavabımız B variantı. Növbəti sualımız ifadəsinin qiymətini hesablayın. Birinci məxrəcə baxıram. Məxrəcə verir bizə 4 üstə gəl 2 kökdə 5 çıx 2 kökdə 3 çıx kökdə 15. Bu ikisindən ortaq 2-dir. Bu ikisindən 2-ni çıxartsam 2 üstə gəl kökdə 5. Bu ikisindən ortaq kökdə 3-dür. Kökdə 3-ü çıxartsam 2 üstə gəl kökdə 5. Bu da bərabərdir. Bu da bərabərdir. 2 üstə gəl kökdə 5. 2 minus kökdə 5. Buna bərabərdir. Niyə? Burada ortaq 2, 2 plus kökdə 5-dir. Çıxartdım mötərizə xaricinə. Burada 2 qalır. Burada kökdə 3 qalır. 2 minus kökdə 3. Yerinə yazsam 2 minus kökdə 3 bölünsün 2 plus kökdə 5 2 minus kökdə 3 çıx 1 bölünsün 2 minus kökdə 5. Bu da bərabərdir.
Burada 2 minus köşlü 3'ler ihsar olunur, gedir. Bu beraberdir. Beraberdir. 1 bölünsün 2 plus köşte 5. Minus 1 bölünsün 2 minus köşte 5. Burada orta məxrəz ikisinin hasilidir. 2 üstə yer köşdə 5. 2 minus köşdə 5. Onu da böləndə 2 plus köşdə 5-lər getdi. 2 minus köşdə 5 vurdum. Sürətə 2 minus köşdə 5. Çıxılsın. Buna böldüm. Mütərizə niyə yazdım? Qabaq mənfidir. Nəticəni mütərizənin içərisində yazmaq lazım. 2 minus köşdə 5-lər getdi. 2 plus köşdə 5. 2 plus köşdə 5 qaldı. Bu da bərabərdir. Məxrəc A plus B, A çıx B, yəni A kvadrat çıx B kvadrat, yəni 4 çıxılsın, 4 çıxılsın, 5 deməkdir məxrəc. Sürətdə 2 minus kökdə 5, mütərizəni açsam çıx 2, çıx kökdə 5. Bu da bərabərdir. Sürətdə 2-lər ixtisar olunur, yəni getdi. Bu da bərabərdir. Mənfi 2 kökdə 5, sürətdə alınır, mənfi 1 də məxrəcdə. Cavab oldu 2 kökdə 5. Yəni A variantı. Növbəti sualımız 17-ci sual. N-ci dərəcədən kök altında 10 üstdən çıx 5-in bölünsün 2 üstdən çıx 1 ifadəsini sadələşdirin. Onu yazıram bu şəkildə. N-ci dərəcədən kök altında sürətdə 5 üstdən ortaqdır. 5 üstdəni çıxartsam qalır 2 üstdən çıx 1. Bölünsün 2 üstü n çıx 1. Bu da bərabərdir. 2 üstü n çıx 1-lər ixtisar olunur, gedir. Onda bizdə qalır n-ci dərəcədən kök altında 5 üstü n. Bu da bərabərdir. Kökün dərəcəsi ilə buradakı ifadənin qüvvəti n olduğu üçün bunlar ixtisar olunur, gedir. Elə bir ki, bu bərabərdir 5 üstü n böl n. Yəni 5 üstü 1-ə. Cavab oldu 5. Yəni B variantı. Növbəti sualımız 18-ci sual. 9 üstü 2x çıx y kök altında bölünsün. Kök altında 3 üstü 4x plus 6 bərabərdir. 27 üstü 1 çıx y olarsa y soruşur. İndi sürətdəki bu ifadəni 9 üstü 2x çıx y yazırım şəkildə. 3 üstü 2x çıx y-in kvadratı. 9-da 13-ün kvadratı şəklində yazdım. İndi buradakı ifadənin qüvvəti 2-dir, kökün dərəcəsi də 2-dir. Onlar ixtisar olunur, kökdən çıxır 3 üstü 2x çıx y. Gəldi məxrəcdəki ifadəni yazıram bu şəkildə. 3 üstü 2x üstəgəl 3-ün kvadratı. İndi yenə kökün dərəcəsi 2-dir, buradakı ifadənin qüvvəti də 2-dir, 2-lər ixtisar olunur, buradan da çıxır 3 üstü 2x üstəgəl 3. İndi verənləri yerinə yazsaq, sürətdə alınır 3 üstü 2x çıx y, məxrəcdə 3 üstü 2x üstəgəl 3, sağ tərəfdəki ifadə 27 üstü 1 çıx y, bu bərabərdir 3 üstü 3 çıx, vurulsun 1 çıx y. Bu da bərabərdir 3 üstü, 3-ü də içəri vursan 3 çıx 3 y. İndi əsaslar eyni olanda ifadələrə böldüyümüz zaman əsas yerində qalır, qüvvətlər çıxılır. Yəni 3 yerində qalacaq orada. 3 üstü qüvvətlər çıxılacaq. 2x çıx y çıx 2x üstəgəl 3. Bərabərdir 3 üstü 3 çıx 3 y. Çıxdığımız zaman qüvvətləri mötərizəni açsaq əgər çıx 2x çıx 3 olur. Bərabər 3 üstü 3 çıx 3 y. Burada 2x-lər istiqamət olunur gedir. Onda burada qalır 3 üstü mənfi y çıx 3 bərabərdir 3 üstü 3 çıx 3 y. Əsaslar eynidir. Bu ifadələrin bərabər olması üçün qüvvətləri eyni olmalıdır. Yəni mənfi y çıx 3 bərabər olmalıdır 3 çıx 3 y. Mənfi 3 y-i sola keçirsəm, alınır 3 y çıx y. Mənfi 3-ü sağa keçirsəm, 3 üstə gəl 3. 2 y bərabərdir 6-ya, y bərabərdir 3. Yəni, cavabımız A variantıdır. Növbəti sualımız, kəsrin məxrəcini irrasionaldan azad edin.
Bu bayağı ciddi bir sualdı. Üçüncü dereceden çöşte 5. Üçüncü dereceden çöşte 2. Bunun koşması olacak. Üçüncü dereceden çöşte 5'in kvadratı. Sıfırın hasilleri. Üçüncü dereceden çöşte 10. Üste gel. Bunun kvadratı. Üçüncü dereceden çöşte 2'nin kvadratı. Yani bunun koşması buna beraberdir. Sürat hemen buna vursam, onda sürette alınacak. Üçüncü dereceden köşte 5'in kvadratı da 25 yazarım artık. Çık, üçüncü dereceden köşte 10. Üste gel, üçüncü dereceden köşte 2'in kvadratı 4. Bölünsün, üçüncü dereceden köşte 5. Üste gel, üçüncü dereceden köşte 2. Vurulsun, üçüncü dereceden köşte 5'in kvadratı. Sır, üçüncü dereceden köşte 10. Üçte gel, üçüncü dereceden köşte 2'nin kvadratı. Buna A desem, buna B desem, bu olacak A kvadrat, bu olacak çık A, B, bu da olacak B kvadrat. Ondan ne alınacak? A kub çık B kub alınacak. Yani A plus B, buna vuranda A kub çık B kub alınır. Demek ki məhrəzdə alınacak, özür istedim, A kub plus B kub, burada toplamadır. Məhrəzdə alınacak A kub, yani üçüncü dereceden köşte 5'in kubu 5 edir. O birisi de kubu 2 edir. Sürette üçüncü dereceden köşte 25. Çık üçüncü dereceden köşte 10. Üçüncü dereceden köşte 4. Məhrəzdə elədir 7. Sürette üçüncü dereceden köşte 25. Çık üçüncü dereceden köşte 10. Üçüncü dereceden köşte 4. Yani cevabımız B variantına oxşuyur. Bəli, B variantıdır cavabımız. Növbəti sualımız 20-ci sual. İfadəsini sadələşdirin. 6-cı dərəcədən 3 üstəgəl 2 kökdə 2 vurulsun. 3-cü dərəcədən 1 çıx kökdə 2. Burada nəyə baxırıq? Vurma əməlidir. Birində dərəcə 3-dür, birində dərəcə 6-dır. Ya hər ikisini 3 eləmək lazımdır, ya da hər ikisini 6 eləmək lazımdır. Məsləhət gördüyüm nədir? Məsləhət gördüyüm hər ikisini 6 eləmək daha rahatdır. 3-dür, bunun 6 olması üçün birinci bu hissəyə baxıram. 3-cü dərəcənin kök altında 1 çıx kökdə 2. Bu bərabərdir. Kökün dərəcəsini 6 eləsəm əgər 2-yə vurmuş olacağım. 6-cı dərəcədən kök altında onda kökün altındakı ifadənin qüvvəti 2 olmalıdır. 1 çıx kökdə 2-nin 2-ci dərəcədən qüvvəti. Bu da bərabərdir. 6-cı dərəcədən 1 çıx kökdə 2-nin kvadratı nə deməkdir? 1 çıx 2 kökdə 2, üstəgəl 2 deməkdir. Bu da bərabərdir. 6-cı dərəcədən 3 çıx 2 kökdə 2. Vəssalam. İndi bu ifadənin yerinə, mən bunu gətirib yerinə yazacağım burada. Onda 6-cı dərəcədən 3 üstəgəl 2 kökdə 2 vurulsun 6-cı dərəcədən 3 minus 2 kökdə 2. Köklərin dərəcələri eyni olduğu üçün bir kökün altında vurub onları bir-birinə çırpa bilərəm. 6-cı dərəcədən 3 üstəgəl 2 kökdə 2 vurulsun 3 minus 2 kökdə 2. Bu da bərabərdir. 6-cı dərəcədən A minus B, A plus B nə deməkdir? A kvadrat çıx B kvadrat. A 3-dür, kvadratı 9. B 2 kökdə 2-dir, kvadratı 8. Bu da bərabərdir. 6-cı dərəcədən kökdə 1. Bu da bərabərdir. 7-yə 1-ə 1. Yəni cavabımız D variantı. Növbəti sualımız 21-ci sual. X verib, Y verib, Z verib onların müqayisəsini soruşur. Aydın görünür ki, Y Z-dən böyükdür. İndi isə X-dən Y-i müqayisə edeyim birinci. Onda mən X-dən Y-in fərqinə baxıram. X çıx Y bərabərdir. Üçüncü dərəcədən kökdə 2. Üstə gəlir 4, çıxılsın y. 5 vurulsun 6-cı dərəcədən köşte 2. Burada mən 6-cı dərəcədən köşte 2-yə bir dənə a desəm, 3-cü dərəcədən köşte 2 olacaq a-nın kvadratı. Onda x çıx y fərqi bərabərdir. A kvadratı üstə gəlir 4, çıx 5a. Bu da nə deməkdir? A kvadratı çıx 5a, üstə gəlir 4. Alındı 3 əlli. Bu 3 əllinin kökləri
A'nın biri 1'di, diğeri de 4'tü. Şimdi bu üçgende köşelerin arasında, yani A 1 ile 4 arasında olanda, 1 ile 4 arasında olanda bu üçgenin kıymetleri menfidir. Yani x çıkı y menfidir. Biz de A'ya demişik 6. dereceden köşedeki. 6. dereceden köşedeki 1 ile 4 arasında yerleştiği için demeli bu şartı ödeyecek. X çıkı y menfi olacak. Demeli y x'ten büyüktür. Y'i müqayisə elədim x'ten. Y z'ten de büyüktür. Demeli en büyük y'dir. Şimdi x'ten z'i müqayisə eləməliyəm. Onda x çıx z fərqinə baxıram. X çıx z bərabərdir. 3-cü dərəcədən köşdə 2. Üstə gəl 4. Çıx 4 vurulsun. 6-cı dərəcədən köşdə 2. Yenə burada 6-cı dərəcədən köşdə 2-yə başqa bir dəyişən B deyirəm. Onda 3-cü dərəcədən köşdə 2-də olacaq B kvadratı. Gətirib yerinə yazsam x çıx z bərabərdir B kvadrat. Üstə gəl 4, çıx 4B. Bu da bərabərdir B kvadrat, çıx 4B, üstə gəl 4. Bu da bərabərdir B çıx 2'nin kvadratı. Bu həmişə böyükdür 0. 0 da ola bilməz. Niyə? Çünki B'ye demişəm 6-cı dərəcənin köşkdə 2. Bu həmişə müsbətdir. Həmişə müsbət olduğu üçün deməli x çıx z fərqi də müsbətdir. Buranın da çıxır x z'dən böyükdür. X z'dən. X z'den büyüktür, y de x'den büyüktür. Demek ki y büyüktür x, o da büyüktür z. Yani cevabımız y variantı. Növbəti sualımız. A'nı verir bize 3. dereceden köşkte 4. Bizden soruşur kök altında A vurulsun. 3. dereceden 1 böl A vurulsun. 4. dereceden kök altında 1 böl a kvadrat. Bizden bu ifadenin kıymetini soruşur. Bu beraberdir. Kök altında. Bakın bu anı atıram en axırıncı kökün içerisine. Bura atsam olacak kökün derecesi 3 olduğu için a kub olacak. Onda olacak kök altında. 3. dereceden A kubu vurulsun 1 böl A. 4. dereceden kök altında 1 böl A kvadratı. Beraberdir. Artık köklerin derecelerini vurabilirim. 3 defa 2, 6. 6. dereceden kök altında. A kubunu 1 böl A'ya vuran da A kvadratı. 4. dereceden kök altında 1 böl A kvadratı. İndi A kvadratınız A kvadratını axırıncı bu kökün altına daxil edeceğim. Onda bərabərdir. 6-cı dərəcədən kök altında 4-cü dərəcədən A üstü 2-ni içəri alsam kökün dərəcəsi 4-dür. 2-nin 4-dür, onda 8. A üstü 8. Vurulsun 1 böl A kvadratı. İndi burada yeni alınmış kökün dərəcəsi 6-dan 4-ün hasili 24. 24-cü dərəcədən kök altında A üstü 8-i 1 bölü a kvadratına vuranda eləyir a üstü 6. Burada da 6'yı ixtisar eləsəm olacaq 4. dərəcədən kök altında a. Bu nə bərabərdir? 4. dərəcə kök altında a'ya bərabərdir. A'nı da verib 3. dərəcədən kökdə 4. Yerinə yazsam 4. dərəcədən kök altında a'nı yenə yazacağım 3. dərəcədən kök altında 4. Bu da bərabərdir. Bu da bərabərdir. 4 dəfə 3, 12. 12. dərəcədən kökdə 4. Belə bir cevap görməyəcəksiniz. Bərabərdir. Bunu yazıram, biraz sadələşdirirəm. 12-ci dərəcədən 4-ü yazıram 2-nin kvadratı. 12-dən 2, 2-yə ixtisar olunur. 6-cı dərəcədən kökdə 2. Yəni cavabımız C variantı. Növbəti sualımız kəsrin məxrəcini irasyonundan azad edin. İndi bunları bir kökün altında yazıram. Kök altında kökdə 5 üstə gəl kökdə 2 bölünsün kökdə 5 çıx kökdə 2. İndi əvvəlcə kökün altını sadələşdirməliyəm. Kökdə 5 üstə gəl kökdə 2 bölünsün kökdə 5 minus kökdə 2 bərabərdir. Kökdə 5 minus kökdə 2-nin qoşması onun müsbəti olanıdır. Yəni sveta məxrəci onun qoşmasına vuracağım.
Köşte 5 plus köşte 2'ye. Onda sürette onun kvadratı alınır. Köşte 5 üstelik köşte 2'nin kvadratı alınır. Bu da beraberdir. Beraberdir. Aşağıda alınır 3. 3. Yuxarında olduğu kimi saxlayıram. Köşte 5 üstelik köşte 2'nin kvadratı şeklinde saxlayıram. Yine kökün altındaki bu ifadəni, tapdım. Gətirib bunu yerine yazsam, alınacaq kök altında kökdə 5 üstə gəlir kökdə 2-nin kvadratı bölünsün 3. Sürətdən kök çıxır. Yəni çıxır kökdə 5 plus kökdə 2. Yəni kökün dərəcəsi ilə 2 ilə buradakı qüvvət ixtisar olunur kök çıxır. Məhrəzdə 3 qalır içəridə kökün altında kökdə 3. Yəni sürət məhrəzi kökdə 3-ə vursam məhrəzdə alınacaq 3. Sürətdə də alınacaq kökdə 15 üstəyə kökdə 6. Yəni kökdə 15 üstəyə kökdə 6 bölü 3. Cavabımız A variantı. Növbəti sualımız 24-cü sual. X-i verib 2 ilə 3 arasında ifadəni deyir sadələşdirin. Birinci kökün altındakı bu kök 6 ifadəyə baxıram. Kök altında x kvadrat çıx 4x plus 4. Bu bərabərdir. Kök altında bu ifadə x çıx 2'nin kvadratıdır. Kökün dərəcəsi cüt olduğu üçün bunları ixtisar eləsəm x'dən asılı. Deməli modul içərisində çıxmalıdır. Modul x çıx 2. X də 2'dən böyükdür. X 2'dən böyük olduğu üçün x çıx 2 müsbətdir. Yəni moduldan olduğu kimi çıxır. X çıx 2. Gətirib yerinə yazsam alınır. Kök altında x kvadrat çıx 7x üstə gəl 11 üstə gəl x çıx 2. Bu da bərabərdir. X kvadratı çıx 6x üstə gəl 9. Bu da öz növbəsində bərabərdir. Kök altında x çıx 3'ün kvadratı. Yenə kökün dərəcəsi ilə buradakı ifadənin qüvvəti ixtisar olunur. X-dən asılı olduğu üçün modul içərisində çıxır. X çıx 3. X də üstdən kiçikdir. X çıx 3 mənfidir. Olduğu kimi çıxarsa mənfi çıxır. Olduğu mənfi çıxmır deyə ona görə yerini dəyişib çıxarıram. 3 çıx X. Yəni cavabımız B variantı. 25-ci sualımız. X-i soruşur burada. Baxın, burada çarpaz vursam, kökdə 3 çıx 1 vurulsun X çıx 2. Bərabərdir. 32-ci dərəcədən 3 çıx 1 vurulsun 32-ci dərəcədən kökdə 3 plus 1 vurulsun 16-cı dərəcədən kökdə 3 üstə gəlir 1 vurulsun nöqtə nöqtə axırıncı 4-cü dərəcədən kökdə 3 plus 1 yəni buna bərabərdir. Baxın, bunu buna vursam bu ikisinin hasılı bizə verir 16-cı dərəcədən kökdə 3 çıx 1. Bunu da buna vursam bizə verəcək 8-ci dərəcədən kökdə 3 çıx 1. Bundan sonra 8-ci dərəcədən kökdə 3 plus 1. Ondan buna da vursam bizə verəcək 4-cü dərəcədən kökdə 3 çıx 1. Nəhayət gəlib çatdıq bura. Bunu da buna vursam mənə verəcək kökdə 3 çıx 1. Yəni sağ tərəf kökdə 3 çıx 1-ə bərabərdir. Onda kökdə 3 çıx 1 vurulsun x çıx 2 bərabərdir kökdə 3 çıx 1-ə. Kökdə 3 çıx 1-lər ixtisar olunur, gedir. X çıx 2 bərabərdir 1-ə, x bərabərdir 3. Yəni cavabımız B variantı. Növbəti sualımız ifadəni sadələşdirin. Burada nə etmək lazımdır? Birinci növbədə mən burada kökdə 5 çıx kökdə 3-dür. Buradakı ifadə kökdə 5 orta məhrəz 2-dir. Alınır kökdə 5 çıx kökdə 3. İndi bu kök 6 ifadəni sadələşdirməliyəm. Bu kök 6 ifadəni. Kök altında kökdə 15 plus 4. Bu bərabərdir. Bunu yazıram bu şəkildə. 2 yazıram aşağıda. Sürətdə yazıram 8 üstəyir 2 kökdə 15. Kökdə 15. Bu da bərabərdir. Məhrəzdə kökdə 2
Sürətlə çökün altında yazıram bu ifadə çökdə 5 ilə çökdə 3-ün cəminin kvadratıdır. Cəminin kvadratı. Bu da bərabərdir çökdə 5 üstə yəni çökdə 3 böl çökdə 2. Yəni bu da buna bərabərdir. İndi gətirib yerinə yazsam kök sürəti yazıram hələ ki məxrəcə dəymirəm. Sürətdə kök bu ifadəni yazmışam burada. Yəni kökdə 5 minus kökdə 3 böl 2. Vurulsun. Burası kökün də nəticəsini burada tapdıq. Vurulsun kökdə 5 üstə yəni kökdə 3 böl kökdə 2. Bu da bərabərdir. Məxrəzdə hasil 2 kökdə 2. Sürətdə hasil isə kökdə 5 sırf kökdə 3-ün 10 qoşmasına vuranda kvadratları fərqi edir. Kvadratları biri 5-li, biri 3-lü, fərqi də 2. İçlər gedir ixtisar. Burada qalır kök altında 1 böl kökdə 2. Bu da bərabərdir 1 bölünsün 4-cü dərəcənin kökdə 2. 4-cü dərəcənin kökdə 2. İndi yerinə yazsam sürət tapdıq. 1 bölünsün 4-cü dərəcədən kökdə 2 bölünsün 4-cü dərəcədən kökdə 8-ə. Bu da bərabərdir 1 bölünsün 4-cü dərəcədən kökdə 2 vurulsun 4-cü dərəcədən kökdə 8. Bu da bərabərdir 1 bölünsün 4-cü dərəcədən kök altında. Dərəcələr eyni olduğu üçün bir kökün altında yazıb hasilini tapıram. 2 dəfə 8 16. Bu da bərabərdir 1 bölünsün 16 2 üstü 4 ona görə 2 çıxır. Cavabımız 2-də 1. Növbəti sualımız 27-ci sual. İfadəsini deyir sadələşdirin. 3-cü dərəcədən 6 üstə yəni 3-cü dərəcədən kök altında 6 üstə yəni 3-cü dərəcədən kökdə 6 üstə yəni sonuncu sayı davam edir. Buna T deyirəm. Hər tərəfi 3-cü dərəcədən qüvvətə yüksətsəm, onda birinci kök itir. Alınır. 6 üstə gəl. 3-cü dərəcədən kökdə 6. Üstə gəl. 3-cü dərəcədən kökdə 6. Belə sonsuz davam edir. Bərabərdir T kubu. Buna T demişdim. Onda bu da T olacaq. Niyə? Çünki bu sonsuz sayıdır. Bu da sonsuz sayıdır. Bu da T'dir. Onda 6 plus T bərabərdir T kubuna. Buna nə alınır? T kubu çıx T çıx 6 bərabərdir 0. T kubu çıx T-ni yazıram. Çıx 4 T üstə 3 T çıx 6 bərabərdir 0. Burada ortaq vuruq T-dir. T-ni çıxartsam T kvadrat çıx 4. Burada ortaq vuruq 3-dür. 3-ni çıxartsam T çıx 2 bərabərdir 0. Bunu yazıram. T vurulsun. T çıx 2 T üstə 2 üstə 3 T çıx 2 bərabərdir 0. İndi burada orta vuruq T çıx 2-dir. T çıx 2-ni mütərcə xaricdən çıxarsam T çıx 2 qalır T vurulsun T plus 2 birincidə orbisində də qalır 3 bərabərdir 0. T minus 2 vurulsun mütərcəni vurub açsam T kvadrat üstə 2 T üstə 3 bərabərdir 0. İkinci tərəfdəki olan bu üçəlli heç vaxt sıfır ola bilməz. Bu həmişə müsbətdir. Diskriminant mənfidir, adam 1-dir, müsbətdir, həmişə bu müsbətdir. Deməli, T çıx 2 bərabərdir 0-a, T bərabərdir 2. Biz də T demişdik həmin ifadəyə. Deməli, cavabımız elə 2-dir. Növbəti sualımız 28-ci sual. İfadəsinin qiymətini hesablayın. Birinci, mən kök altında 11 üstə gəl kök altında 11 üstə gəl kök altında 11 üstə gəl nöqtə nöqtə. Buna deyirəm bir dənə A. İndi hər tərəfin kvadratını alsam alınır 11 üstə gəl kök altında 11 üstə gəl kök altında 11 üstə gəl belə sonsuz davam edir. Bərabərdir A kvadrat. Əvvəlkisi A idisə onda bu hissə də olacaq A. Deməli, alınır A kvadrat bərabərdir A üstə gəl 11. A-nı keçirirəm sola. A kvadrat çıx A bərabərdir 11-ə. Hər tərəfə 4-də 1 əlavə eləsəm, A kvadrat çıx A üstə gəl 4-də 1 bərabərdir 11 tam 4-də 1.
Sol taraf a çıx 2'lə 1'in kvadratı. A çıx 2'lə 1'in kvadratı. Bərabərdir sağ taraf 4'də 45. Kök alsam a çıx 2'də 1 bərabərdir kökdə 45 bölünsün 2. Onda a bərabərdir kökdə 45 böl 2 üstə yer 2'də 1. A buna bərabərdir. Və niyə burada mənfi yazmadım? Çünki kökün dərəcə kökün dərəcəsi cütdür. Kökün nəticəsi müsbət olmalıdır. Keçirik növbətisi. Kökdə 11. Kökdə 11, çıx kökdə 11, çıx kökdə 11. Çıx və sonsuz davam edir. Buna da birə B deyirəm. B. Hər tərəfin kvadratını alsam 11 çıxılsın. Kökdə 11 çıx. Kökdə 11 çıx. Sonsuz. Belə devam edir. Bərabərdir B kvadratı. Buradakı ifadə B'dirsə onda burada B olacaq. Onda 11 çıx B bərabərdir B kvadrat. Bunu nə alır? B kvadrat üstə gəl B bərabərdir 11'e. İndi hər tərəfə yenə 4'də 1 əlavə eləsəm, B kvadrat üstə gəl B üstə gəl 4'də 1 bərabərdir 11 üstə gəl 4'də 1. Sol tərəfdəki ifadə B üstə gəl 2'də 1'in kvadratı. 2'də 1'in kvadratı bərabərdir sağ tərəfdəki ifadə 4'də 45 deməkdir. Kök alsam B üstə gəl 2'də 1 bərabərdir kökdə 45 böl 2. Buradan B bərabərdir. Kökdə 45 böl 2 çıx 2'də 1. Biri A idi, biri B idi. A'nın qiyməti buradadır. B'nin qiyməti də indi aldım. AB hasılı soruşur. Onda kökdə 45 böl 2 çıx 2'də 1 vurulsun. Kökdə 45 böl 2 plus 2'də 1. Bu da bərabərdir. A çıx B, A plus B, A kvadratı. Yəni 4'də 45 çıx 4'də 1. Bu da bərabərdir 4'də 44. Bu da bərabərdir 11. Yəni cavabımız B variantı. İndi bu düsturun çıxarılışıdır. Bu şəkildə yazdım. Bunun qısa düsturu da var. Onu da deyəcəm. Qısa çıxarışı nə deməkdir? Kök altında A, üstə gəl kök altında A, üstə gəl kök altında A belə sonsuz davam edirsə bu bərabərdir 1 üstə gəl kök altında 4A plus 1'in 2'yə nisbəti mənfidirsə burada, mənfidirsə burada olacaq mənfi 1 yəni plus minus 1 bu şəkildə olacaq. Yəni mən indi burada müsbətdir 11 yazsam, burada 11 yazsam 1 üstə gəl kökdə 45 böl 2 vurulsun. Buradakı ifadə burada çıxmadı artıq. Çıxma olanda da mənfi 1 olacaq. Mənfi 1 üstə gəl kökdə 45 böl 2. Bunları bir-birinə vuranda məxrəzdə 4, sürətdə də alınır 44. 44-ün 4-də nisbəti 11. Yəni yenə cavab B variantı çıxdı. Növbəti sualımız 29-cu sual. Bizdə belə ifadə verib. Kök altında x üstü 6, y üstü 8, z üstü 10. Bərabərdir x kubu, y üstü 4, z üstü 5. Baxın, burada elə bir ki, ixtisar eləyib. X kubu çıxıb, y üstü 4 çıxıb, z üstü 5 çıxıb. X-in və z-in qüvvətləri tək olduğu üçün x-lə z hər ikisi mütləq 0-dan böyük bərabər olmalıdır. Niyə kökün... Kökdən mənfi qiymət çıxa bilməz. X də 5, 0, Z də 5, 0 olmalıdır burada hər ikisi. İrin müsbət də ola bilər, mənfi də ola bilər. Niyə? İrin qüvvət cütdür. İndi deyir ki, hansı həmişə doğrudur? Hansı həmişə doğrudur? Bunlara indi baxmaq lazımdır. Hansı həmişə doğrudur? İrin Z mənfidir. Bu həmişə doğru olmayıda bilər. X, Y, Z hasili həmişə sıfırdan böyük bərabərdir.
x, y hasili menfili, bu da olabilmez. X, y hasili. X, y hasili. Burada beşinci şart da var. İkinci şart ne dedi? Olabilsin her ikisi menfi de olabilir. Yani her ikisi aynı zamanda menfi olsa problem olmayacak. Ya her ikisi aynı zamanda müsbet ya her ikisi aynı zamanda menfi olmalıdır. X, onsuz da həmişə müsbet olacak. Ona cevap B variantıdır. X, həmişə müsbet olacak burada. A variantı olabilmez. Y, Y həm müsbət ola bilər, həm mənfi ola bilər. A variantı da getdi. Y variantı da getdi. C variantı da gedir. D də gedir. Qalır B variantı. X, Z ya hər ikisi müsbət, ya hər ikisi mənfi. Hasil ona görə həmişə müsbət olacaq. Yəni cavab B variantı. Növbəti sual. İfadəsində vurğu kök işarəsi altında salın. Birinci kökün altındakı ifadəyə baxıram. 2 minus x çıx 2 böl x. Bu da bərabərdir. Kök altında x yerində qalır. Orta məxrəc. 2x çıx x kvadratı çıx 2. Bu da bərabərdir. Bu da bərabərdir. Sürəti yazıram bu şəkildə. X kvadratı çıx 2x. Yəni 2 yazıram. Qabağda mənfi yazıram. Bölünsün x. İndi burada nəyə fikir vermək lazımdır? Sürət həmişə müsbətdir. Sürətdəki bu ifadə həmişə müsbətdir. Niyə? Çünki A 1-dir. Diskriminantda mənfidir. Həmişə müsbət. Kökün dərəcəsi cüt olduğu üçün kök altı ifadə mənfi ola bilməz. Burada mənfi olduğu üçün deməli buradakı x-in özü mənfi olmalıdır ki nəticə müsbət olsun. Deməli x mənfidir. X mənfidir. Kökdən müsbət cavab çıxır. Qabaqda x var. Müsbəti mənfiyə vuranda mənfi. Deməli mən x-i içəri atsam əgər olacaq x kvadratı 2 minus x çıx 2 böl x. Baxın, x'i içeri atmışam. Hal-hazırda kökün dərəcəsi cütdür. Burada nəticə çıxacaq müsbət. Yəni cavab müsbət olacaq. Amma əvvəl mənfi idi axı. Ona görə qabağına mənfi yazıram. Bu da bərabərdir. Mənfi kök altında x kvadratını içeri vursam 2x kvadrat çıx x kubu çıx 2x. Yəni cavabımız bu olacaq. Mənfi qabağda 2x kvadrat çıx x kubu çıx 2x. Yəni cavab C variantı. Suallarımız bu qədər. İnşallah növbəti mövzularında görüşənədək kanala abunə olmağı unutmayın.